Xancəndi Azərbaycanın nəzarətinə keçəcək cümləsi Qarabağ separatçılarını və Ermənistandakı siyasətçiləri qorxudub. Ermənlilər iddia edirlər ki, 10 noyabr bəyanatında Xancəndinin Azərbaycana qaytarılması ilə bağlı bənd yoxdur. Ona görə də guya Xancəndi rəsmi Bakının təbəticliyinə verilə bilməz. Belə bir bəyanatda yoxdursa, Erməni separatçıları niyə narahat olublar? Mətbuat az xəbər verir ki, bu açıqlamanı Atlas Araştırmalar Mərkəzinin rəhbəri, politoloq Elxan Şahinovlu deyib. Siyasi şərhçi deyir ki, Erməni separatçılarının narahatlığı üçün əsaslar kifayət qədərdir. Birincisi, Azərbaycan qarşısında qoyduğu hədəfin böyük hissəsinə çatıb. Azərbaycan ordusu işğal altındakı ərazilərin böyük hissəsini azad edib. Ancaq Azərbaycan yerdə qalan hədəflərə də çatmalıdır. Məsəl üçün prezident İlham Əliyev də qeyd edib ki, biz Xocalıya qaydadacağıq. Bu o deməkdir ki, Azərbaycan istənilən vasitə ilə Xocalını işğaldan azad etməyə qarşısına məqsəd qoyub. Bunu erməni separatçıları da anlayırlar. Azərbaycan hərbiçiləri Xocalıya daxil olduqdan sonra Xankəndinin müasirəsi daralacaq. Bunu da erməni separatçıları anlayırlar. İkincisi, erməni informasiya saytları son zamanlar belə xəbərlər yayırlar ki, Azərbaycan ordusunun bölmələri Qarabağın müxtəlif istiqamətlərində postlarını irəli çəkirlər. Yəni Azərbaycan ordusu Qarabağda Təvrizə irəliləyir. Bu Azərbaycanın haqqıdır. 10 noyabr bəyanatı o demək deyil ki, biz əldə etdiyimizlə kifayətlənməliyik. Harda mümkündürsə, postlarımızı irəli çəkməliyik. Elxan Şahinovlu bildirdi ki, Qarabağdakı erməni separatçıları indiki şərtlər altında Azərbaycan ordusunun irəliləməsinə mane ola bilməyəcək. Ona görə də Erməni separatçıları yeganə həll yolunu Rusiyanın bu prosesin qarşısını almaqda görürlər. Erməni separatçılar istəyirlər ki, Azərbaycan ordusunun yenə əraziləri nəzarət altına almasına Rusiyanın bölgədəki hərbi çıxıları mane olsun var. Əlbəttə, Rusiyalı hərbi çıxılarının Qarabağda saylarının artması ilə bağlı şübhələr var. Halbuki 10 Noyabr bəyanatına görə Qarağaqda rusiyalı hərbiçilərin Qarağaqdakı sayı 1960 nəfər olmalıdır. Ancaq hətta sayın artıq olduğunu fərz etsək, rusiyalı hərbiçilər Qarağaqdakı təmas nöqtələrinin tamamına nəzarət edə bilmirlər. Erməni separatçılarını qorxudan amillərdən biri də budur. Digər tərəfdən erməni separatçıları ondan da qorxurlar ki, Rusiya hakimiyyəti Azərbaycan və Türkiyə ilə tərəfdaşlığa Zərər verməmək üçün Qarabağda rəsmi Bakının hansısa istəklərini yerinə yetirə bilər. Rusiya və Türkiyə rəsmilərinin tez-tez görüşmələri və fikir mübadilələri fikir mübadilələri aparması da Erməni separatçılarını narahat edir. Bakı ilə Ankara Türk Cumhurbaşkanı Recep Tayyip Erdoğan'ın bu ay Şuşa'ya səfərinə ciddi hazırlaşır. Bu hazırlıqların arxasında Azərbaycan-Türkiyə ittifaqının Qarabağda möhkəmləndirilməsi dayanır. Bu prosesə Moskva mane ola bilməyəcək. Məsəl üçün Kremlin əlində Türkiyənin Şuşada konsulluq açmasına və ya Türkiyənin Şuşada hərbi qarnizon yerləşdirməsinə qarşı alətləri yoxdur. İrəvan Erdoğan'ın Şuşa'ya gəlişinə Baş nazir səlahiyyətlərini yerinə yetirən Nikol Paşinyanın Laçın dəhlizi üzərindən Xankəndiyə gəlişi ilə cavab verə biləcəyini deyən siyasi şərtsiz xüsusi ilə vurğuladı ki, Paşinyan anlamalıdır ki, sessizcə öncəsi Xankəndiyə gələrsə, Qarabağ erməniləri keçmiş dövrlərdən fərqli olaraq onu bu dəfə gül çiçəklə qarşılamayacaqlar. Çünki Paşinyanın Xankəndiyə gəlişini Moskva da istəməz. Bu hal həm Qarabağda, həm də Azərbaycanlılarla ermənilərin arasında dayanan rusiyalı hərbçilərin problemlərini artırar. Onsuz da Azərbaycanda ən çox səslənən tələblərdən biri budur ki, Laçın dəhlizi nəzarət altına alınmalıdır. Aydındır ki, Rusiya Gürcüstanda, Moldovada və Ukraynada formalaşdırdığı separatçı bölgələr vasitəsilə parçala və hökm sür siyasətini həyata keçirir. Rusiya'nın Qarabağ'da hərbi çıxarlarının yerləşdirməsinin məqsədi də budur. Ancaq Rusiyanın Qarabağ'da hərbi varlığının Moskva üçün çətinlikləri də var. Moskva Erməni separatizminin ayaqda qalmasına çalışaraq Qarabağın tamamının Azərbaycanın nəzarətinə keçməsini istəməsə də, Bakı ilə Ankaranın Qarabağ'da birgə atacağı addımları neytrallaşdırmaqda çətinlik çəkəcək. Moskvada onu da anlayırlar ki, Qarabağda separatçılığın yox edilməsinin əngəllənməsi Azərbaycan və Türkiyə ilə indiki tərəfdaşlıq münasibətlərini poza bilər. Türkiyə-Azərbaycan qardaşlığı ən yüksək zirvədədir. İlham Əliyev. "Xoş gəlmisiniz, sizi salamlayıram. Əminəm ki, Azərbaycanda günləriniz xoş keçəcək. Əslində vətəninizdəsiniz və əminəm ki, burada özünüzü evinizdəki kimi hiss edəcəksiniz." Mətbuat az xəbər verir ki, bunu Azərbaycan prezidenti İlham Əliyev mayın 3-də Türkiyənin ölkəmizdə yeni təyin olunan səfiri Cahid Baxtçının etimadnaməsini qəbul edərkən deyib. Dövlət başçısı qeyd edib ki, Türkiyə-Azərbaycan dostluğu, qardaşlığı bu gün ən yüksək səviyyədədir və bütün məsələlərdə biz hər zaman bir-birimizin yanındayıq. İkinci Qarabağ müharibəsi bunu bütün dünyaya bir daha göstərdi ki, Türkiyə Azərbaycan bir yerdədirlər və əziz qardaşımın hörmətli prezident Recep Tayyip Erdoğan'ın dəstəyi ilk saatlardan bizi ruhlandırdı. Çünki müharibənin ilk saatlarından başlayaraq Türkiyə və onun Cumhurbaşkanı bizə mənəvi və siyasi dəstək vermişdir. Bu mənəvi və siyasi dəstək müharibənin son gününə qədər göstərildi. İkinci Qarabağ müharibəsində qələbəmiz əlbəttə ki, bölgədə yeni bir reallıq yaratdı. Türkiyə və Azərbaycan bölgədə öz imkanlarını genişləndirirlər. Bizim rolumuz, təsir imkanlarımız artdı və artacaq. Birgə həyata keçirdiyimiz bütün layihələr, təşəbbüslər bölgədə sabitliyin, sülhün təmin edilməsi üçün önəmli rol oynayır. Russiya prezidenti Vladimir Putin müəyyən mənada istediklərinə nail olub, amma nəticə yəqin ki, onu həddindən artıq məyus edəcək. Putin istəyirdi ki, onu təhlükəli marginal hesab edən Qərb onunla danışsın. Qərb isə sanksiyalar dilində danışmağa başladı. Publika Azəraxar Azaynalla xəbər verir ki, bu barədə Rusiyalı politoloq Dmitri Oreshkin yazır. Onun sözlərinə görə, Qərb yüksək iqtisadi standartlara, hüququn aliliyinə və insan ləyaqətinə hörmətə əsaslanan həyat modelini təklif etməklə Putini çox qıcıqlandırır. Bir çox ölkə həmin yolu seçməklə Rusiyanın təsir dairəsindən kənarda qalır. Belə ölkələr sırasında Ukrayna da var. Bütün bunların fonunda Putin və Rusiya həmiyyətini itirir. Rusiya liderinin özünə diqqət çəkmək istəyi də buradan qaynaqlanır. Putin ikinci dərəcəli ölkənin lideri kimi davranır. Onunla danışmağa məcbur edən problemlər yaradır. O hesab edir ki, bu həm onu, həm də onun ölkəsini alçaldır. Ona görə də hansısa yolla hamıya cavab verməyə çalışır. Oreshkin həmçinin bildirib ki, Putin Ukrayna ilə müharibəyə başlamayacaq. Çünki onun özünü qoruma instinkti çox inkişaf edib və o anlayır ki, müharibə həm Rusiya, həm də şəxsən onun özü üçün 100% ölüm deməkdir.